Salam, hər vaxtınız gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizlərin qarşısındayım. Bu günləri ayın 23-ü, artıq 24-ünə keçib. Deməli, səhv eləmirəmsə, Baku TV YouTube xəbər portal saytında aparıcının adı Nərmin Aydın qızı. Çox belə savadsız aparıcıdır. Mənə bir şey maraqlıdır. Həmin o Nərmin Aydın qızı, siz jurnalist qanımı qutarmısınız? Yoxsa sizi hansısa bir bazardan tutub gətirib orada otuzdurublar ki, gəlin aparıcılıq eləyin. Mən sizdə taqsir görmürəm. Sizin kanalın rəhbərindədir. Bu nə deməkdir ki? Xocalıda, Xan kəndində, Xocavənddə, Ağdərədə, Ermənilər var da, qoy gəlsinlər. Bizimkilər də çox biz humanist milləti, bizimkilər də onlarla bir yerdə yaşasın. Siz deyirəm, xanımsınız. Əgər indi o veriş oğlan aparsaydı, mən burada nələri var ona deyərdim. Üzümü tuturam sizin kanalın rəhbərinə, Baku TV-nin rəhbərinə. Sənin qardaşın mı, sənin oğlun mu şəhid olsaydı, deyərdin ki, biz humanistik gəlin. Və yaxud bir episod göstərir. Siz yəqin ki, izləyicilərin çoxu baxıb, Laçında bir erməni deyir, mən gedmirəm, mən qalıb Azərbaycanlılarla yaşayacağım da məni zorla qovacaqlar. Və həmin o Nərmin Aydın qızı deyir ki, bu erməni bizim humanistliyimizi göstərir. Nərmin Aydın qızı, əgər savadın yoxdursa, əgər gəlib orada oturmuşsansa, qabağa dəftər qoyurlar ki, belə çıxış elə gidən. Xahiş eləm, o dəftəri qabağa qoyanda bir diqqətlə oxu, sonra çıxış elə gidən. Taqsir səndə də öyle. Hayif bizim Xocalıdan, hayif bizim Xan kəndindən, hayif bizim Xocavənddən, hayif bizim Ağdərədən. Hayif, hayif, hayif. İndi belə danışarsınız da. Siz kimsiniz? Heç kimsiniz. Baku TV-nin kanalının da rəhbəri heç kimdir. Deyir, balıq başından iyilənər. Bir-bir sizə gəlin, sizə bir söz deyim. 1981-ci il, Ağınıq jurnalını açın, baxın, sentyabr ayında. Deməli, Ukraynanın Odessa vilayətində, dənizdə, hamı bilir ki, Ukrayna, Odessa yaxşı dənizi var da. O vaxt Milli Təhlükəsiz Naziri, KKB, 3 dənə ermənini tutublar. Bu ermənilər neyiniyirlər? Girirlər Vadalazdan suyun altına, Ermənistandan yolmuş daşlar gətirirlər, xaç şəkilləri erməni dilində mənəm onların dillərini elə düttülüdü. Bıraxırlar suyun altına bir 10-15 dənə daşları ki, güya sən demə, sonra hansısa Vadalaz gəlib bunu tapacaqmış və deyəcəkmiş ki, Odessa'da sən demə ermənilərin olub. Və onların baxın tapın, həmin o 81-ci il Ağınıq jurnalında böyük bir səsküyə rezonans səbəb oldu. 3 dənə erməni də KKB tutdu. Elə Vadalazla daş qoyan yerdə tutdular. Ay Nərmin Aydın qızı, əgər indidən ora gəlib onlar otursalar, necə siz deyən kimi, sonra əminsiz mi deməyəcəklər ki, Xocalı, Xan kəndi, Xocavən, Ağdərə, dədəbabadan erməninin torpağı olub. Biz 27 ildən sonra bu boyda şəhid verib, torpağımızı geri aldı, hələm dördü orada qalır. Siz nələr danışırsınız? Nələr danışırsınız, ay xanım? Sizə məsləhətim. Gedin, Ağınıq jurnalını yaxşı-yaxşı oxuyun. Gedin, görün ki, bu kökü bəlli olmayan, əcdadı bəlli olmayan, Fransızdan Fransujinkanın gecə bir düqqüldəşib əmələ gələn erməninin kökü olub ki, siz deyirsiniz gəlin qalın. Onlar gedib qonaq qaldığı evə deyirlər ki, biz bura akasa propiska olmuşuq vaxtı ikən yadımızdan çıxıb. Bax, belə şeyləri, ay jurnalist xanım, belə şeylərdən danışın. Sizin savadınız yoxdursa, çıxıb, bu yaralı Azərbaycan xalqını belə malifləndirilməyin. Bax, mənim sözüm bu. Sağ olun, əzizləyicilər.